iki tedbirin üç taktikse neler oluyor? Evet. Gösterebilirsen ahir için gel. Ne mevzu? Aşık adam. Yok. Nereden geldin sen? Evden. Evden geldin. Yok. Mertemek mi diyorsun? Aynen. Evet. Sergilerde test edin şu taraf gelirsen. Diplomlar var, sertifikatlar romansı var. Resimden meşgul yaptım, defter romanı olmadı. Çiden, çiden var. Yani. Çok sağ ol sana, olur ben. Sizi Erdoğan Sanat Merkezi'nde görmekle çok şadır ve çok sevgilice siz bizimle birlikte bu sergide çalışırsınız. Bu sergi ve müsabakanın Azerbaycan'ın adlanması tesadüfü değil. Artık 5. derecede bir festival ve müsabaka çeşitli. Çünkü bu festival mesela Azerbaycan'a, onun tabiatına, adetlerine, tarihine, onun kahramanlarının güzelliğinin terennümüne mesul olur. Ve sizin yarattığınız bu el işleri, bu resimler, sizin Azerbaycan'ı necə təsəvvür etdiyinizi göstərir. Öz vətəninizə bağlılığınızı göstərir. Siz Azerbaycan'ın güclü, qüdrətli, böyük dövlət kimi görürsünüz. Öz əsərlərinizə baxanda biz belə təsəvvür edin. Həm qədim tarixə malik olan dövlət kimi görürsünüz. Bak, bizi sevdirən məsələ də budur ki, siz öz xalqınıza, öz vətəninizə, öz millətinizə bağlı vətənpərvər gözəl uşaqlar kimi böyüyürsün. Onun üçün mən sizin hamınızı bu sərgidə iştirakınızı təbrik edirəm və valideynlərinizə də çox sağ ol deyirəm ki, sizin kimi belə gözəl uşaqlar böyüdürlər. Mən inanırım ki, sizin aranızda gələcəkdə gözəl rəssamlar olacaq, böyük rəssamlar olacaq. Mən inanırım ki, sizin aranızda yaxşı müəllimlər olacaq, polis olacaq, həkimlər olacaq və s. müxtəlif peşələrdə siz çalışacaqsınız. Amma bu söz yadınızda saxlayın ki, sizin məşğul olduğunuz ən maraqlı sahələrdən biri məhz incəsənət olacaq və rəssamlıq sahələri olacaq. Onun üçün sizin hamınızı görürüm, bu tədbirdə görmək üçün və təbrik edirəm. Mən minnətdarlığımı da bildirmək istəyirəm. Burada bu tədbirin təşkil olunmaqda bizə çox yaxından iştirak edən, kömək göstərən Qətəri Sənət Mərkəzinə, Zahid Məzinə Bəzov, Qətəri Sənət Mərkəzinin rəhbəridir. Ve artık üçüncü gündeki Azerbaycan'ın müsabakasının yani iştirakçılarının arda burada sergisi bir yaşıyor. Yani her sergide 2000'den yakın, belki bunun biraz çok sizin gibi bağlıca mektepli ressamların el işleri nümayiş olur. Ona göre bütün bu prosesleri teşvik olmanda da yaptığım işler için güven ve zahit olmalı. Teşekkür ederim. Eskiden. Yine de sözü Zahit Hanım'a göre sözü sağlamak. Bizim 5. uşaq rəsmi festivalımızdır. Uşaqlardan bəziləri əvvəlki festivallarda da bloksin iştirak edirlər, bəziləri bizim dəfə iştirak edirlər. Biz sizin üzvündə olan təbəssümü görüb çox sevinirik ki, belə bir əhval-ruhiyyə var uşaqlarda, belə sevgi var. Əsərlərə baxırıq, əsərlərdə vətən sevgisi, öz kəndinizə, evlərinizə və yaxud da Azərbaycan əsgərinə, abidələrinizə, fərqli yanaşmalarınızı görürük. Bizi çox sevindirik. Çox xoşdur bizə ki, sizlərlə bir yerdəyik və həmişə maraqlıdır ki, balacaların təbəssümü bizim də üzümüzə yəqin ki, xopur. Biz də özümüzü çox xoşbəxt hissedirik ki, belə balaca dostlarımız var. Bu dostlar böyüyəndə gələcək Azərbaycanı təmsil edirlər. Hər əsi bildiyi yerdə. Kimlə qalacaqlıq demək olmaz. Ancaq ən azı sizin xatirənizdə bir dənə iz qalacaq ki, mən 5 yaşımda, 12 yaşımda, 15 yaşımda nə baxsa bir sərgidə iştirak eləmişdim, bir festivalda iştirak eləmişdim, bir sertifikat almışdım. Bəlkə ən böyük sizin yadda qalan xatirələrdən biri bu olacaq. Və o zaman bizim işimizi, burada nəfəs alacaqsınız, burada tanış olduğunuz dostlarınız olacaq. Bizə də daha xoşdur. Bundan sonra qalereyalar, muzeylər gəzmək istəyirsiniz ki, bu da sizin növrünüzün formalaşmasından daha da böyük təsir eləmiş olacaq. Biz çox sevindik ki, sizlərlə bir yerdəyik. Hamınızı təşəkkür edirəm, sağ olun. Mən dedim ki, bizim ayrı-ayrı şəhərlərimizdən, rayonlarımızdan burada iştirakçılar var. Gəncədən
sadəcə sənət məktəbinin mənbəsi onun da şagirdləri qüdrət göstərək edir. Sən 16 şagird göstərək edir. Ülkəsin xanımın yəqinci sizə sözləri var mı? Çox sağ olun. Valideynləri, qonaqları, hamı salamlayıram. Həməşə belə gözəl rəsimləri çəkin uşaqları, çalışın. Çox gözəl rəsimləri çəkməsini istəyirəm. Hamınızı təşkil edirəm. Bu rahat ilə bol olsun. Çalışın ki, böyüləndə də rahat bol olsun. Bir də ki, Xətai Sənət Mərkəzində bu təşəkkürümü bildirirəm ki, hər dəfə belə gözəl festivallar təşkil edirəm. Bunu deyirəm ki, Qabaqda bizi bundan da daha güzel sergiler, misafirler gözleyin. Bütün hanınıza uğurlar arzuluyorum. Çok sağ olun. Xətai Sənət Mərkəzi rəhbərliyinə də öz təşəkkürümü bildirirəm. Çok sağ olun. Xətai Sənət Mərkəzinin rəsm dərnəyi var ayrıca. Orada da xeyli şagirdlər tanışırlar, bunu şagirdlər iştirak edirlər. Onların məlumi gündüz məlumidir. Bizim də çox gözəl istedadlı rəssamlarımız. Buyurun. Serginin böyle geniş bir gazete serginin araya şey gelmeyi asak bir iş olmadığından belki de çatın olduğu göz abonu gelen de sevindirici bir kaldan karşılaştık ki artık 5. festivaldır. Bütün güzel sözleri maşallah dediler. Ömer size ancak bir hemşe sağlam olmalı, hemşe böyle sevgisi de olmalı ve bu cümle İngilizlerden yaratmanı arzu edilir. Çünkü bu sergilerde görüyorlar ki sergiler bütün janrlara biraz etkilenmişiz. Bu sevindirici olabildi. Kavga janrıda, akımakla, kardiyat var, mezar var. Yani bu geniş profil bir sergi oldu. Ve serginin tersiyatı etkilerini artık yüksekti. Yani ben bir şeyi de çok etkilenmişim. Böyle bir güçlü bir tanesan desin geldi sizler ressamlığa. Hoş geldiniz. İnşallah işte benim gibi her zaman bildiğinizi yaşatmayı. Uğurlar yerine bakmak için. Çok sağ olun.